Salam dəyərli əziz izləyicilərimiz. Bu günləri Binə qəsəbəsində Mehriban qonşuları keçəndən sonra sol tərəfə dönəndə əsas yolla evin arası 500 metr məsafədə. Dəyərli dostlar, qazı, işığı, suyu, Azərsu olan yaşayışlı bir 3 otaqlı evin çəkilişinə gəlmişik dostlar. Evimizin gözəl belə bir yaşıllığı var. Evimiz kürsülü evdir. Təcili satılır. Dostlar, sizə bəri başdan deyim ki, evin qiyməti sonda deyiləcək, amma son qiymət deyiləcək. Yəni gəlim aşağı versin belə, sizə son qiymət deyiləcək. Bu bizim podvalımızdır, evin podvalıdır. Yəni gördüyünüz kimi beşlər yığılıbdır. Həyətimiz belə bir maşın daxil olunur, bir maşın su çənidir, kombisidir, timütkasıdır. Keçən indi inşallah evin içi ilə sizi tanış eləyim. Evimiz koridor proyekti evdir. Aboyuna kimi tam təmirli dostlar. Daxil olduğunda belə bir koridorumuz dostlar. Bura bizim Wi-Fi-dir. Sağ tərəfdə bizim mətbəximizdir. Təbii ki, mətbəx mebeli qalacaq. Dəyərli dostlar, burada bir yataq otağıdır. Bu bizim ikinci uşaq otağıdır. Bu hissə də bizim sanuzelimizdir. Və keçəyim qonaq otağına. Dəyərli dostlar, bu da bizim qonaq otağımızdır. Dəyərli dostlar, evimizin qiyməti deyirəm, son qiymətdir. 52 min manat. Yəni gəlim aşağı verər, yuxarı verər, yox. Sonu 52 min. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.